Yasamal rayon Cəfər Cabbarlı 4 ünvanıdır. Gördüyünüz bu bina qəzalı yaşamaq üçün tam yararsız vəziyyətdədir. Hətta hər an uçma təhlükəsi ilə də üzbəüzdür. Biz Astv xəbər olaraq sakinlərin müraciəti əsasında buradayıq. Buradakı acınacaqlı vəziyyəti elə onların öz dilindən eşitsək yaxşıdır. Çək yox bu oralar, bax onu küçük tökülür hamısı. Başqa yerdə evləri olmadığı üçün hazırda bu binada yaşamaq məcburiyyətində qalan sakinlər deyirlər ki, tavandan uçub tökülən qırıntılar dəfələrlə məktəbli uşaqların, böyüklərin üstünə düşüb. Çıxdım paltar sərmək, ayağım var orada. Oradan yuxarıdan taxtlar alınmışdı. Qonşunun oğlu gəldi, götürdüm mıxladı. Və ayağım girdi, belə. Bax, bu qədər ayağım girdi, bu qədər ayağım sınacaqdı. Sonra düşmüşdüm bura paltar sərməyə. Elə gəldim ki, paltar əl atım, bir də gün bu qədər daş gəl düş başa. Belə elədim, torpaqlar da üzümə, gözümə belə töküldü. Və belə içinə, küçədən bir dənə daş gəldi, düşdü yer. Çox pis, acınacaqlı. Yəni saat evin altında sudur, 1 metr dərinliyi, ən aşağısı 1 metrdir. Evlərin içində 3-cü mərtəbədə indi evdə yoxdur. O seri yaxşı olar ki, onu çəkərdiniz. Belə-belə şiramlar var divarlarda. Yəni, bərbat vəziyyətdə hər an buranın uçma təhlükəsi var. 3 mərtəbədən ibarət bu tarixi bina 1912-ci ildə inşa edilib. 2000-ci ildə Bakıda baş verən zəlzələ nəticəsində tikilidə çatlar əmələ gəlib. Qanunvericiliyə uyğun olaraq aparılacaq işlərin layihəsi Milli Elmlər Akademiyasının rəyi nəzərə alınmaqla Dövlət Şəhərsalma və Arxitektura Komitəsi ilə razılaşdırılaraq Mədəniyyət Nazirliyi tərəfindən təsdiq olunmalıdır. Hər iki quruma müraciət edilib, komitəyə edilən müraciətə cavab olaraq təqdim olunan memarlıq həlli layihəsinin şəhərsalma və tikintiyə dair normativ sənədlərə uyğun tərtib edilmədiyi bildirilib. Əsaslı təmir işlərinin layihəsi ilə bağlı müraciətə müvafiq düzəlişlər edildikdən sonra təkrar baxıla biləcəyi barədə Bakı Şəhər İcra Hakimiyyətinin əsaslı tikinti və təmir idarəsinə məlumat verilib. Binanın yuxarı mərtəbələrindəki mənzərə isə daha dəhşətlidir. Bu keçək zəlzələ sirkələdi buraya. Bax, buraya dirək qoymuşuq. Neçə ildir bu? Uçuq gedir. Uçuq gedir bina. Orada hələ 10 ilə bir dəhə düşdü aşağı əməli başdı. Burası yaxşı adamlar yox idi, yaşlı kişilər burada tuturlardı, dincəlirlər. Oturub, daş düşdü, bir də hələ əyilib qalıb orada. Müraciət eləyirik, xeyri yox. Üzərində dayandığımız taxta döşəmənin bir hissəsi bir neçə gün bundan öncə çökür. Xoşbəxtçilikdən xəsarət alan olmur. Amma təhlükə tam soğuşmur. Sakinlər hər an qorxu və həyəcan içindədir. Bu həyəcanı və qorxunu başa düşmək isə aidiyyatı qurumların üzərinə düşür. Elmir Məmmədov, Elvin Qəhrəmanov, ASTV Xəbər.